Amerika Birleşmiş Ştatları Administrasiyası Prezident Joe Biden'in Fələstin-İsrail münaqişəsində atəşkəsə dair çağırışlarına baxmayaraq, İsrail hökumətinə 10 milyonlarla dollar dəyərində müxtəlif döyüş sursatları verməyi planlaşdırır. Bu barədə Wall Street Journal məlumat yayıb. Nəşirdən bildirilir ki, silah tədarükü müqaviləsi hazırda Amerika Administrasiyası tərəfindən nəzərdən keçirilir. Qəzet qeyd edir ki, silahların tədarükü İsrailin Rəfahda hərbi əməliyyata hazırlığı fonunda baş verir. Bu arada İsrailin Qəzza zolağının cənubundakı Rəfah şəhərini atəşə tutması nəticəsində azı bir fələstinli həlak olub, bir neçə nəfər yaralanıb. Bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Bildirilir ki, İsrail Müdafiə Qüvvələri Rəfah şəhərinin mərkəzində yaşayış binasını atəşə tutub. Həmçinin Rəfah mərkəzində yerləşən şəhər xəstəxanasına da hava hücumu həyata keçirilib. Yeri gəlmişkən, Rəfah şəhərindəki fələstinlilər İsrailin intensiv hava hücumları davam etdiyi üçün bu bölgədə Deir Əl-Bələh ətrafındakı mərkəzi bölgələrə doğru hərəkət edirlər. Bu barədə Birləşmiş Millətlər Təşkilatının rəsmiləri məlumat veriblər. Rəfahda humanitar vəziyyətin getdikcə ağırlaşdığı, qida çatışmazlığının yarandığı bildirilir. İsrail Müdafiə Qüvvələri İordan çayının qərb sahilində də reydləri davam etdirir. İsrail hərbçiləri Cenin şəhərindən cənub-qərbdə yerləşən Barta kəndinə hücum edib. Reyd zamanı 11 fələstinli saxlanılıb. Xavər Əliyeva, Vüsal Qaraca, AzTV Xəbər.